Hörmətli konfrans iştirakçıları, sizi salamlayıram. İndi isə Azərbaycan himni səsləndirilir. Katibi İsmail Basamrak seçilsin. Hörmətli konfrans iştirakçıları, bugün dəvətimizi qəbul edib 21-ci əsrin ilhamçıları partiyasının təsis konfransına gəldiyiniz üçün sizin hamınızı salamlayıram və cəmiyyətimizin əməkdaşları adından hamınıza dərin təşəkkürümü bildirirəm. İndi isə 21-ci əsrin ilhamçıları partiyasının nizamnamə və proqramını kim tərəfdarıdır? Xahiş edirəm, əl qaldırsın. İndi isə 21-ci əsrin ilhamçıları partiyasının sədrini seçək. Bütün Azərbaycan xalqı. Seydəli ağanın babası Seyid Mənat ağadan güc aldığına görə mən də öz xoşluğumla Allah Seyid Mənat ağanın bütün cəddini, bütün o adını şad eləsin ruhunu mən də öz istəyimdən namizədliyi verirəm Seydəli ağa Qarabağlıya, Ələsgər oğlu Qarabağlıya. Azərbaycan Respublikası Seyid Mənat ağa Məhdud Məsuliyyətli Cəmiyyətin direktoru təsisçi Seydəli ağa Qarabağlıya verilir. Mənə göstərdiyiniz etimada minnətdarım bildirirəm. Və bugünkü tədbir iştirakçılarım hər biriniz üçün öz təşəkkürümü çatdırıram. Sağ olun, sağ olun. Mənə böyük bir məsuliyyət çatdırıram. Yəni bu məsuliyyət ki, artıq bu partiya sözü çox ağır bir məsuliyyətli bir sözdür. 21-ci əsrin ilhamçıları partiyası adı bütün dünyada yayılan bir partiya olacaqdır. Və
Ve bu partiye çerçevesinde, onun arkasında, onun siyasetinde, onun geleceğinde, onun aharında, baharında olunmak benim için çok büyük mesuliyettir. Ben çatırma istedim ki, birçok lahiyeler müellif olduğundan, birçok kitaplar müellif olduğundan ve başka bir neçə devletdə, yani iki devletdə, Türkistan'da ve Ukrayna'nın Dəniz şəhərində salayatlı nümayəndə yarattığıma rəğmen belə özümdə qərar qəbul etmişəm ki, həqiqətən də Dağlıq Qarabağ'da, Qarabağ ətrafı rayonlardan insanların təklifləri, məktublarla cəmiyyətimizin adına qurbanlanaraq və bu təkliflərin təklifinə rəğmen özümdə belə qəbul etdim ki, uzun illərdir ki, yəni ki, partiyalar dayanıbdır, sönüblənibdir və yeni bir partiya artıq ehtiyacdır. Və bu partiyanın ehtiyaclığında isə belə bir qərarım yaran mənim özümdə şəxsən qərarlanmışam ki, yaşım 70-ə çatmasına baxmayaraq, nə etməliyəm ki, ölkəmizin davamiyyətində, gələcəyində bu siyasi, yəni ki, dövlət xidməti davamını aparsın və ömürlük yaratsın. Bu baxımdan da mən əbədi prezidenti layihəsinin təsisçisi olaraq özlüyümdə belə qəbul etdim ki, 21-ci əsrin hamçıları layihəsinin təsisçisi olaraq özümdə tamamilə bir qərar qəbul etdim ki, 1993-cü ildən Ulu Öndər Heydər Əlizoğlu Əliyevin bir əsgəri olaraq mənim xidmətlərim davamında olmuşdur. Və nəticədə İlham Əliyev cənablarının bugün də bir əsgəriyəm. Mən Heydər Əliyev siyasətini keçmişəm, onun məktəbini keçmişəm. Partiyanı aparmaq, partiyanı dünya ölkələrində çatdırmaq mənim üçün heç bir çətinlikdə yoxdur. Tədbir iştirakçıları, kim? 21-ci əsrin ilhamçıları partiyasının sədri Seyid Əli Ağa Qarabağlının seçilməsinin lehinədir, əl qaldırsın. Əleyhinə olan. Hörmətli Seyid Əli Ağa Qarabağlı, bugünkü bax bu yığılacağınızın səbəbkarı və bu partiyanın təşəbbüskarı siz oldunuz, siz olaraq biz cəmiyyətin əməkdaşlarının da məsuliyyəti az olmuyor. Yəni biz də üzərimizə düşən bütün vəzifə borçlarımızı sizinlə bərabər yerinə yetirmişik və bu sahədə Əntiqə Muradovanın böyük əməyi var. Mən ona öz adımdan, əməkdaşlarımız adından, sizin adınızdan dərin təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Eləcə də Əntiqə Muradovanın QHT rəhbəri kimi orada işlətdiyi işçilərə də dərin təşəkkürümü bildirirəm. Onların yəni bu yazı, bu işlərində böyük əməklər olur, əmək sərf ediblər və sizi səmimi qəlbdən təbrik edirəm ağa. Tədbir iştirakçılarının bugünkü gün münasibəti ilə təbrik edirəm. Seyid Əli Ağa Qarabağlıya uzun ömür, tutulu yoldan Allah xeyir versin deyirəm. Bugünkü gün Prezidentimizin doğum günü münasibəti ilə Prezidentimizə səslənirəm, onu təbrik edirəm. Seyid Əli Ağa Qarabağlı, sizə üst tuturam. Allah bu işdən sizə çox-çox xeyir versin, dövlətimizə xeyir versin, gəncliyimizə xeyir versin. Bir ana kimi xeyir dua verirəm və Allah məmurlarımızın könlünə insaf salsın. Prezidentimizin aşağılanmasına, dövlətimizin aşağılanmasına, beynəlxalq arenalarda dövlətimizin aşağılanmasına məmurlar yol almasınlar, biraz dayansınlar, biraz fikirləşməyə, bir fikirləşsinlər ki, görək bəlkə dayanaq. Bunu etsinlər. Allah o babanızın cəddini onların bir balaca könlünə insaf gətirsin. Mən bircə bunu arzuluyuram. Hörmətli iştirakçılar, bununla da konfrans öz işini başa vurdu.
hər bir iştirakçılara, rayondan uzaq bölgələrdən gələn Füzuli rayon icra hakimiyyətinin məsul işçisi, əməkdaşı bugün burada bizim iştirakçımızdır. Ona da dərin təşəkkürümü bildirirəm. O qədər məsafə qət edib bugün bu konfransımızda iştirak etdiyinə görə və o icra hakimiyyəti aparatı başçıya, o hakimiyyətin başçısına salamlarımızı çatdırırıq. Dərin təşəkkürümüzü bildirib və bugünkü tədbirimizə görə də onun diqqətin və qayğı göstərdiyinə görə ora cəmiyyətimiz adından, Seydəl Ağa Qarabağlı adından ona təşəkkürümüzü bildirir. Çox sağ olun. Hər iştirakçılara sizə bugün Şamil müəllim, yəni bugün burada bizə yaratdığınız şəraitə görə sizə də dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Allah sizi əsir etməsin və müəllimə də öz təşəkkürümüzü bildirir. Çox sağ olun. Çox sağ olun.